Salam dəyərli izləyicilər. Qobuda 140 nömrəli marşrutun yolunda bax belə bir iki otaq, bir kuxnalı, səliqəli bir evimiz çıxdı satışa. Gördüyünüz kuxna mebeli də yığılıb, əşyalar da içində verilir. Paltar yuyan da qalacaq. Burada otağımız var, burada da xaladenlik var. Bu da qalır içərisində. İki otaq, bir kuxnalar tam yaşayışlı bir evdir. Qiyməti də əlim yandı qiymət. Bu gün sabah satılmalıdır bu ev. Görürsüz, aboya da hamısı vurulub, hamam sanzelər hamısı işlək vəziyyətdədir. Bütün avadanlıq quraşdırılıb. Kanalizasiya sistemi qoşulub, işığı, qazı, suyu hamısı işlək vəziyyətdədir. Qiyməti 23 min manat. Bax belə bir genişli həyəti var. İstəyən olsa əlaqə saxlasın. Gördüyünüz kimi həyəti də genişdir. Tələsin ki, bax bu günə sabaha satılmalıdır. Bu 23 min manata belə bir ev harda var? Yoxdur. Bizdə var. Gəlin inşallah əlaqə saxlayın, sroçun satılmalıdır. Tələsin, əldən çıxmasın. Dəyərli izləyicilər, tələsin.